Aslan bəy, bu günləri sizin partiya üzvlərinizin bir neçəsinin saxlanılma xəbəri sosial şəbəkədə yayıldı və hətta bir nəfərin məhkəməyə aparıldığı deyilir. Nə deyə bilərsiniz? Nəyə görə Gələcək Azərbaycan partiyasının fəalları hədəf seçilib? Bunu əsasən bizim keçirdiyimiz 10 mart icazəsi aksiya ilə bağlamaq olar. Çünki 10 mart icazəsi aksiya rejimin, belə deyək ki, əsas hədəfi idi. Bir hədəfi biz idik. Bizim gənclər bu günləri saat 9-da, 9 radələrində Nərimanov rayon 17-ci bölməsində çağırılmışdı. Yalnız Zaman bəy Nərimanov rayon məhkəməsinə aparılmışdı ki, həmin məhkəmədə bizə heç bir məlumat verilməmişdi. Bizə 17-ci bölmədən dedilər ki, bəs sizin üzvlərinizi təhqir, həmçinin xülqanlıq maddəsi ilə çağırılıb. Yalnız Zaman bəyi xəbərsiz Nərimanov rayon məhkəməsinə aparılmışdır. Məhkəmə qapalı şəkildə davam edir, hətta indi də davam edir. Məhkəmə davam edir, hələ də xəbər yoxdur, içəridən də xəbər verilmir. Başqa hansı üzvləri saxlanılıb? Ümumiyyətcə, təzyiqlər son ərəfədə nə ilə bağlıdır? Bunların hamısı seçki öncəsi kampaniyalardır. Seçki öncəsi kampaniyalar keçirilib bizim üzvlərimizə qarşı ki, biz icazəsiz aksiyalara davam etmək niyyətindəyik. Bizim icazəsiz aksiyalarımız 10 martda yetinməyəcək. Hələ də qabaqda yeni icazəsiz aksiyalar keçirmək fikrimiz var. Buna görə də bizim üzvlərimizə təzyiqlər olur. 10 martdan bəri bir neçə üzvümüzə təzyiq olub ki, hələ ki işıqlandırılmayıb, sadəcə bölmələrə dəvət olunmuşdu. Bizim üzvlərimiz 10 martda ciddi hazırlaşmışdı. Bundan sonrasına da ciddi hazırlaşmaq fikrində idi. Yəqin bu cür addımlarla insanları qorxutmaq istəyirlər, amma biz partiya üzvləri olaraq heç bir çəkincəliyimiz yoxdur. Hökumətin bu cür repressiyaları bizi qorxutmur, bizi çəkindirmir. Biz mübarizəmizə davam edəcəyik. Biz gənclər olaraq hər zaman bu mübarizədə olacaq. Aslan bəy, bundan sonra aksiyalar davam edəcək? Əlbəttə ki, bizim icazəsiz aksiyalarımız davam edəcək. Yəqin yaxın vaxtlarda açıqlamalar olacaq. İcazəsiz aksiyalar davam edəcək 100%. Yəni mübarizədən çəkinməyəcəksiniz? Əlbəttə ki, mübarizə hər zaman davam edir, davam edəcək.